Şəkinin Vərəzət kəndində yerləşən Türk əsgərinin şərəfinə ucaldılmış təkməzar baxımsız vəziyyətdədir. Abidənin ətrafına 1998-ci ildə hasar çəkilib, 2002-ci ildən isə əsaslı şəkildə təmir edilib. Qəbrə gedən yol asfaltlanıb, yol boyu 30-a yaxın elektrik dirəkləri, əhalinin istirahət etməsi üçün oturacaqlar quraşdırılıb. İndi həmin yaradılan gözəllikdən əsər əlamət qalmayıb. Sakinlərin etinasız münasibəti nəticəsində nə oturacaqlar qalıb, nə də elektrik dirəkləri. Qəbrin ətrafında isə yalnız bir neçə dirək qalıb ki, onların da lampaları qırılıb. Arada müəyyən qədər boşluq yarandı. Boşluqdan istifadə edən bəzi adamlar burada demək dağıntı ilə məşğul oldular. Skamekalar məhv edildi. Sonra bu girəcəkdən düz qəbrin yanına qədər işıqforlar vardı. Onların bəziləri məhv edildi. Abidəyə çəkilən bulağın da suyu quruyub. Yağan yağışın hovuzda yığılıb qalması ətrafın üfunət iyinə bürünməsinə səbəb olub. Burada quraşdırılan iki su çənindən biri yoxa çıxıb, digəri isə yararsız vəziyyətdədir. Hazırda parkın hər iki qapısı bağlı saxlanılır. Buna səbəb isə sahibsiz malqaranın həmin əraziyə daxil olmasıdır. Yaxınlıqdakı namazxananın da qapısı kilidlənib. Ciddi su problemi var. Ona görə də biz ora çən yerləşdirmişik. Bu yaxın vaxtlarda motor vasitəsilə ora su təsisatını, yəni su vurulmasını təşkil edəcək. İnşallah bura abadlaşacaq, gözəl bir istirahət zonasına çevriləcək. Biz rayon rəhbərliyinin dəstəyinə əminik və özümüzün fiziki gücümüzdən də geniş şəkildə istifadə edəcəyik. Şəhid qəbirləri insanların ant yeri sayılır. Elə isə bu abidəyə biganə münasibət başa düşülən deyil. Hər bir vətəndaş ayrı-ayrılıqda mənəvi dəyərlərimizi qorumalı və ona sahib çıxmalıdır. İlqar Yeşəroğlu, Təbriz Zəkəriyyəbəyli, Şəki.